və qərb bölgəsində qrip virusu hələ də müşahidə edilməkdədir. Xəstəxanalarda həkim növbəsi gözləyənlərin sayı artıb. Son bir ayda Qazax rayonunda xəstəxanalara müraciət edənlərin sayı 2 qat artıb. Bunların arasında üstünlüyü isə uşaqlarla bağlı edilən müraciətlər təşkil edir. Uşaq xəstəxanasında da həkim növbəsi gözləyən valideynlər kifayət qədərdir. Onların sözlərinə görə övladlarının səhhətində narahatlıqlar, qızdırma, ishal, qusma kimi hallarla özünü büruzə verir. Bu səbəbdən də körpələrini həkim yanına mütəmadi gətirdiklərini deyirlər. 3 gündür xəstələnib, istiliklə gətirdik. Cəng olmayla, elə bir boğazından oldu. Dünənlə yüksək temperaturla gəlmişik, istəmə qusma ilə. Son dövrlər bu viruslar çox artıb. Evdəkilər də hələ xəstədir. Müraciət çoxalıb. Gün ərzində təqribən xəstəxanada 70-80 xəstəyə baxılır. Hazır ki, dövdə biraz da artıb. Təqribən 120 nəfərə yaxın uşağa baxıram. Qazax rayon mərkəzi xəstəxanasının terapiya şöbəsində də vəziyyət eynidir. Onlarla insan müayinədən keçmək üçün növbə gözləyirlər. Onda deyək ki, qərb bölgəsində yayılan xəstəliklə bağlı epidemiologların açıqlaması var. Onların sözlərinə görə bunlar hər hansı bir virus xəstəliyi deyil, sadəcə mövsümi xəstəliklərdir, deyə epidemiologlar bildirirlər. Onda deyək ki, hazırda qərb bölgəsində və digər regionlarda da eyni vəziyyət hökm sürür. Bətorə Nəbiyeva, Vasif Vaqifoğlu, Rəşad Əliskəndərov, Space Qazax.